Bu il keçirilən qəbul imtahanlarının nəticələrinə əsasən ölkədəki ali təhsil müəssisələrinin qəbul planı 95,3% dolub. Bunu Dövlət İmtahan Mərkəzinin İdarə Heyətinin sədri Məlik Abbaszadə universitetlərə qəbulun nəticələri ilə bağlı keçirdiyi brifinqdə deyib. Bu il bizdə 55.656 nəfər, o cümlədən 7.287 subbakalavr ali təhsil müəssisəsinə qəbul olubdur. Müstəqillik dövründə bu rekord bir nəticədir. Qəbul olanların 28.539-u, o cümlədən 5708 subbakalavr ödənişsiz əsaslarla təhsil alacaqlar. Çünki onlar dövlət sifarişli yerlərə qəbul olunublar. İlk dəfə qəbul aparılan universitetlərin qəbul planına gəlincə, Qarabağ Universitetinin plan yerləri 98,6%, Türkiyə-Azərbaycan Universitetinin plan yerləri 96,7%, İtaliya-Azərbaycan Universitetinin plan yerləri isə 95,5% dolub. DİM sədri ali təhsil müəssisələrinə ərizə verməyən məzunların sayına da diqqət çəkdi. Bizdə bu il bilirsiniz 101 mindən çox məzun var idi. Onlar hamısı buraxılış imtahanı vermişdir. Amma ərizə verən abituriyent bizdə demək ərizə verən məzunun sayı isə bizdə 83 min idir. Demək təxminən o 7 min məzun ümumiyyətlə ali məktəbə ərizə verməmişdir. Bu il 600-dən çox bal toplayan 2 nəfər ali təhsil müəssisələrinə qəbul olmayıb. Həmin şəxslərdən biri birinci ixtisas qrupu üzrə yalnız ödənişsiz əsaslarla bir yer Bakı Ali Neft Məktəbini seçib və qəbul olmayıb. Digər şəxs isə üçüncü ixtisas qrupu üzrə sırf Bakı Dövlət Universitetinin hüquqşünaslıq ixtisasını ödənişsiz əsaslarla seçdiyindən o da imtahandan kəsilib. Ümumilikdə ötən ilə nisbətən bu il tələbi olanların və dövlət sifarişi əsasında qəbul olanların sayı ötən ilki göstəricidən çoxdur. Həmçinin ali təhsil müəssisələrinə qəbul olunan subbakalavrların sayı da artıb.